Ve aynı zamanda o dövrə baxın, Sürət Hüseynov internet televiziyalarından düşmürdü, bəyanatları əski olmurdu. Milli qəhrəmanımız Polad Həşimovun öldürülməsi o dönəmdə hazırlanan dövlət çevrilişinin tərkib hissəsi idi. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Turan Partiyasının başqanı Cahandar Bayoğlu deyib. Partiya başqanı son illər ərzində Azərbaycanda azı 4 dəfə dövlət çevrilişinə cəhd olunduğunu bildirib. Bu dövrdə də dövlət çevrilişinə cəhd var idi, hazırlanmışdı. Milli qəhrəmanımız Polad Həşimovun öldürülməsi hamısı dövlət çevrilişinə hazırlıq mərhələlərinin tərkib hissəsi idi. Onda da təbii ki, Azərbaycan dövlətinin Türkiyə ilə birgəliyi, birliyi o dövlət çevrilişini qarşısına aldı. Və nəticədə bu birlik 44 günlük savaşda Azərbaycana qələbə, Türk dünyasına qələbə gətirdi. Çox, necə deyərlər, səs hakülü bir iddiadır. Yəni, Azərbaycanda belə bir plan var idi mi? Və qarşısı hansı formada Rusya alındı o dövr. Xüsusilə bu Rusiya hərbiçiləri, Türkiyə hərbiçilərinin anidən Naxçıvana girişi təsadüf deyildi. Və eyni zamanda o dövrü xatırlasanız, bu Rəhim Qazıyevin də həbs olunması o zaman təsadüf deyildi. Qoca kişidir, nə qoca kişi, Ramiz də 85 yaşındadır. Qoca kişidir, o dikirliyə edələ. Bunlar and içiblər, sədaqət andı, ölənə qədər. Və eyni zamanda o dövrə baxın, Sürət Hüseynov internet televiziyalarından düşmürdü, bəyanatları əski olmurdu. Unutmuşsunuz bəyanı? Hə, müharibə başlayana sonra dayandı da, artarda. Dövrü danışıram. Bunlar niyyətləri, azından Türkiyə birliyi bunları dit çöktürdü. Bu birlik də bizi qələbə yapardı. Bugün Emir Oğuz da millətçilik üstüm eləyəndə ona işarə edir ki, bütün planlarımızı pozur, bu millətçilik demək istəyir. Və eyni zamanda, üzr edir, bu ilin içərisində Azərbaycanda 3-4 dəfə dövlət çevrilişinə cəhd olur. Hətta deyirsiniz. Bəli. Qarşısı alınıb, güc yolundan mı alınıb, yoxsa necə? Rusiya ikisini İranın əlindən eləmək istəyib, ikisini də özü təşkil edir. Məlumatlar sizdə haradan da, konkret faktlar var mı, ona görə onlara qarşı mən mübarizə aparmışam. Faktlara sadəlik, deyin ki, izləyicilərimiz də bilsin. Mən onlara qarşı mübarizə aparmışam, Ocaq Nicat Hərəkatı. Şeyxlə Şuşaya Fatih ziyarəti, yadınıza gəlirmi? Və Ocaq Nicat hərəkatının iflasa uğramasında bu mərceyi təqlidim dediyi adamla bircə iş birliyində böyük bir iş birliyinin ortaya çıxması, anti-Türkiyə fəaliyyəti, Azərbaycana qəz siyasəti, Qarabağın azadlığında Xamneyinin fitvasının rolu, bunlar eyni zamanda Fatmeyçilərin, Hüseyinçilərin, Zəhracıların hərəkətlənməsi, dini xadimlərin ayağa qalxması, Hacı İbrahimlərin qalxması, unutmuşsunuz? Və nəticədə Ocaq Nicatın Azərbaycandan qovulması bir çox qum uşaqlarının, Tehran uşaqlarının, Xomeyni məktəbinin, əskərlərinin həbs olunmasını unutmuşsunuz? O dalga bir çevrilişin qarşısına aldı. Tərtər cinayətin üstündə də bir dövlət çevrilişini qurmaq istəyirdilər. Bunu da İlham Əliyev öz himayəsinə götürərək mübarizənin həyata keçirilməsində sağlam mövqə sərgiləməsi və nəticədə dekabrda da qurulmuş dövlət çevrilişini qarşısına alıb. Və eyni zamanda bugün Ukrayna savaşında Qazaxıstana girmək istəyən Rus ordusu Ramiz Ənvərovicilərin əlinlə və onun müxalifətdəki partiyaları xalqı ayağa qaldırmaqla filosoflarla da bəzi media quruluşlarını, partiyaları neytrallaşdırmaq siyasətinlə Azərbaycanda yeni bir dövlət çevrilişini hazırlayırdı. Burada oliqarxlarla siyasi qüvvələr bir yerdə idi. Ramiz Ənvərovic oyunun başında dururdu və təbii ki, son dövrlər başlanan işdən çıxarılmalar həbslər, hədələmələr, həbs hədələmələri və gözləntilər bunların da burada Moskvanın qurduğu oyunun iflasından xəbər verir. Rusiya burada yeni qurduğu dövlət çevrilişini həyata keçirə bilməməyinə xəbər verir. Yenə səbəb nədir? Şuşa bəyənməməz. Türkiyə-Azərbaycan.